Diqqət, məktubunuz var. Xahiş olunur, ismarc qutusuna yaxınlaşın. Namiqlə aralarında yaşanan qalmaqallardan sonra Renat bir anda hər kəsin qara siyahısına düşmüş və səs vermə zamanı da qutudan daha çox onun şəkli çıxmışdı. Bir an sonra onun gedib getməyəcəyi bilinəcək. Hörmətli iştirakçı Renat Dadaşoğlu, Ferma Reality Show'sunda keçirilən səs vermənin nəticəsinə uyğun olaraq siz şovunu tərk etməlisiniz. 30.09-cu il tarixində şovda iştirak ayı tamam olub, hesabınıza 500 AZ mükafat tələb olunur. 30.12-2015-ci il tarixində şovda iştirak 6 ay tamam olub, hesabınıza 1000 AZ mükafat olaraq əlavə edilib. Cərimələrə görə hesabınızdan çıxılan məbləğ 1044. Sizə çatacaq məbləğ 1112 man. Uğurlar arzular. 58 qədər. Əşyalarını yığar Renat, getməyə hazırlaşar. Gəldiyi gündən firmanın ən işgüzar oğlan iştirakçısına çevrilən, hərdən şeirlər yazıb yaradıcılıqla məşğul olan, nə qədər romantik olsa da, sevgi cəhətdən bəxt heç gətirməyən Renat firmanı tərk edir. Həqiqətən də inanmadığım bir gündə fermanı tərk edirəm. Belə düşünürəm ki, bura ferma kimsə çıxandan sonra ona səs verən insanlar belə fikirləşir, ya peşman olur, ya necə olur, fikirləşir, gərək getməzdir. Amma valla, mən təşəbbüsçər olmuram, amma belə fikirləşirəm ki, məncə mən axtaranlar olacaq. Ən azından 6-cı bazar günləri kimsə tez durmayanda, hansısa iş qalanda axtaranlar olacaq. Çıxandan sonra fikirləşir kimisə xətrinə deymişdi. Mən səhvəmsə də düzəmsə də onun xətrinə deymişim. Haradasa keçmək oldu. Kimə qışqıracaq? Rego! Hamamda qalırdım, qışqırırdım. Rego! Gedirsən, avatsaydım. Salam. Əlik. Renat! Renat! Fermin anı! Asel! Burası verdim azazdan uzak ol. Kardeşim sen uzak ol. Fermada ben kardeş de kazandım, dost da kazandım, yakın da kazandım. Ben çok Namık için de arkacağım, ben çok Fuat için de arkacağım. Oğlanların ötürü kızlardan misal için Samo'dan ötürü çok da arkacağım, Maya'dan ötürü çok da arkacağım. Bu kadar. Çünkü fermaya ben ilk gelen vaxt, fermada ilk defa quyu qazmaq söhbəti olmuşdu. Özüm yəni boyun olmuşdum o söhbətə 2 gün ərzində. İkinci günümdə elə bir iş günü olmuşdu ki, bir anlıq başımı qaldırmışdım ki, başımın üzərində nə qədər adam sən demə işimə baxırmış. Bu günə qədər hələ də danışıram ondan. Heç yadımdan çıxmır. Qaldı ki, fermaya belə deyərdim, yenə deyirəm, təvazökarlıq eləmək istəmirəm. Sadəcə olan həqiqət deyirəm ki, məncə mən fermaya çox əməyim keçdi. Hansınasa nəsə xeyrim dəyibsə, halal edirəm. Son olaraq buradan sönürəm fermasılara və onlara demək istəyirəm ki, hamımızı çox istəyirəm. Özümüzə yaxşı bax. Renat gəldiyi gündən fermanın ən işgüzar oğlan iştirakçısına çevrildi. Şeir yazdı.
yazıb yaradıcılığa məşğul olduğu üçün hər kəs onu Fermanın şairi kimi tanıdı. İç üzün ilanmış, simansa qadın. Sənin iç üzünü açmaq istədim hər dəfə yadıma düşəndə adın. Dünyadan baş alıb qaçmaq istədim. Sənə haram əllər demiş. Şeirlər yazıb nə qədər romantik görünməyə çalışsa da, onun sevgi cəhətdən bəxti heç gətirmədi. Fatimənin onun sevgisini qarşılıqsız qoyması bu romantik oğlanı aqressiv biri etdi. Sevgiyə mi deyim, vurulmağa mı deyim, layiq bir insan olmadığı üçün və bura gəliş səbəbləri qeyri-başqa bir şey olduğu üçün, hətta kənarda məndən başqa bir şeylər danışdığı üçün 2 ay boyunca onu oynanmağa qərar verdim. 2 ay yox, daha doğrusu qərar vermişdim o gedənə qədər. Ki, çünki onun iç üzünü açmaq üçün. Çayı bir dənə nolduyuram, məni nolduyacaq. Mahi, ay Mahi. Qoyacam ki, laşlaşdı şoxda səni. Ay, parası qardaşımla yaşlısın, məni yaşlısın. Məni mən sürü eləmək. Boyuna da kişi. Nəticədə qalmaqallara qarşıyan Renata cərmələr yazıldı və bu da onun balansına öz təsirini göstərdi. Sizin işlərinizə qarışır? Bəli. Sən məni tanımırsan, bura danışın. Devran odur ki, Renat, əsəbləri körlanıb, yoxsa nədəndirsə, deyincən olub son vaxtlar. Renata səs verdim. Tonu salaşıram. Girəm, sən desin. Gəl, mən salacam sən tonu. Gəl, söyl. Hər kəsin münasibətləri soyudub, əvvəl kimi deyil. Aqresivləşib, köpürtlaşıb. Xoşum gəlmir də bu insanlar. Çox istədim, insan demişəm, çox istəyirəm. Mən deyir, əcə bilirəm, əcə bilirəm, əşşi. Olya vermişəm ki, o belədir, üçün də mənim üzümə qayıdır. Səs çoxluğu sizdədir. Mən hər zaman mənim üçün ən dəyərli, əlbəttə ki, anamdan sonra ən dəyərli olan insanın gələcək bir sözü gözləmişəm. O sözü mənə çatdırmaqda aldıcı olduğunuza görə həqiqətən çox sağ olun.